Lənkəranda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəzada bir nəfər ölüb, 4 nəfər xəsarət alıb. Hadisə Lənkəran-Boradigah yolunun Girdəni kəndindən keçən hissəsində baş verib. Belə ki, rayonun İstisu kənd sakini 34 yaşlı Mayıs Kəlbiyevin idarə etdiyi VAZ-2107 markalı avtomobillə Günəhir kənd sakini 42 yaşlı Asif Fərəcovun idarə etdiyi Ford markalı yük avtomobili toqquşub. Qəzada ağır yaralanan 41 yaşlı Mahir Əhmədov xəstəxanaya aparılan zaman yolda keçinib. VAZ-2107-də olan və yaralanan digər şəxslər mərhumun anası 73 yaşlı Güldərən Əhmədova və oğlu 6 yaşlı Hüseyin Əhmədzadə, eləcə də 52 yaşlı Sevil Abdullayeva və sürücü Mayıs Kəlbiyev Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Sürücü reanimasiya şöbəsinə, xəsarət alan sərnişinlər isə travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Murad Adiloğlu, Səs TV, Lənkəran.